mən heyfslənirəm ki, bunu alırlar Avropadan, Amerikada, amma Azərbaycanın özündə ki, bəyənmirlər. Biraz onu fikirləşirəm ki, heyfdir. İndi də onu çalışıram ki, moda salım. Mənim adım Terezadır, Tereza Hamlindir. Mən özüm Amerikalıyam, Minnesota ştatındanam. 17 ildir Azərbaycanda yaşayıram. Birinci gəldim, ingilis dili müəllimi kimi gəldim. Biraz ondan işlədim. Amma ondan biraz yoruldum. Ondan sonra başladım başqa bir yollar axtarmağa, hansı ki, çünki Azərbaycanı sevirəm, ümumiyyətcə özümü Azərbaycanlı kimi hiss edirəm və getmək istəmədim və bir ideya gəldi ki, o vaxt rayonda yaşayırdım və gördüm ki, qəşəng corablar toxuyurlar. O vaxt Qusarda yaşayırdım və dedim ki, bəlkə bundan çoxaltmaq olar, Amerikaya satmaq olar. Bu cür mən bu corab biznesə başladım. Adı Azərbaycani Socks, yəni Azərbaycani corabları və mənim bu dəqiqə başladığım sosial biznesdir. Yəni bizim məqsədimiz rayondakı qadınları iş təmin eləmək, həm də yəni bu qəşəng peşəsi itməsin bu Azərbaycanda. Mən başlayanda biraz çox adam tapa bilmədim və tapanları biri çoxsu bir 50, 60, 70 yaş idi və gördüm ki, bundan eləyənləri bunlar eləyib qutaracaqlar və bunu bitəcək bu peşəsi bu Azərbaycanda. Ona görə fikirləşdim ki, yəni bu qəşəngdir. İndi bizim bu dəqiqə bu malı çox yaxşı da satılır başqa ölkələrə. Biz onlayn satırıq, burada satırıq Azərbaycandakı qalan xaricilər, hardakı burada işləyirlər, ya turistlərə. Yəni bu şeyləri onlar çox bəyənirlər. Elə bir ki, çox qəşəng. İndi birazca mən dəyişdirmişəm bunun corabların fasonları. Tutaq ki, bizim corablarımız buradadır. Biraz rənglərini rəngləri özüm seçirəm və biraz bəzi şeyləri dəyişdirmişik. Altında dəri qoymuşuq. Elə bir ki, daha çox o satanları cəlb olunsun. Çünki gördüyümün rəngləri də düzdür. Bu milli rəngləri də qoyuruq. Məsəl üçün necə də onlara sevirlər. Amma həmişə bunları düzəldəndə fikirləşmək lazımdır ki, alıcı nə istəyəcək? Alıcının elə bir ki, zövqündən də düzəldirik. Hərdən də mənim toxuyucularım şikayət eləyir. Bu nə rənglərdir? Yəni bunlar nə darıxdırıcı rənglərdir? Mən də deyirəm ki, axır klientlərim bunu da sevir, rəngbərəng də sevir. Ona görə və indi hal-hazırda bizdə hardasa 13 dənə rayonda çalışırıq, corab toxdururuq və bəzi rayonlarda bu şeylər çox fəaldır. Bəzi rayonlarda bu ümumiyyətcə yoxdur. Bu yaxınlarda bir dənə gəzintiyə çıxmışam. Getmək istəyirdim hansı rayonlara ki, mən getməmişəm, bilmədim orada corablar necə toxuyurlar, toxunmurlar. Onların orada hansı naxışlar salırlar. Ona görə biz getdik, o da 12 dənə rayona gəzdik və çox maraqlı idi. Çoxsu yerlər deyir ki, yox, nənələr eləyərdi, özləri sap eyrərdilər. Amma indi yoxdur, indi hamısı qəbirdədir. Day ondan məşğul olan yoxdur. Amma çox belə heyfsləndim doğrudan. Köhnə corablar, əvvəlki corablara çıxardırdıq. Mən naxışlarını hamısını şəkil çəkdim və istəyirəm naxışları üçün saxlayaq da. İndi ümid edirəm ki, bu yenə də bu biznes davam edəcək. Məndən başqa, nə bilim, bir 10 dənə corab biznesi olsun bu ölkədə. Çünki bu doğrudan qəşəng peşəsidir. Yəni qadınlar var rayonda. Onlar tutaq ki, inəkləri var, nə bilim, toyuqları var, uşaqları var və orada xüsusi məsəl üçün maaş gələn bir yer yoxdur bu şeylərdən başqa, bağdan başqa. Bağ, malqara. Yəni amma qışda prosta otururlar. Otururlar peçin yanında, bombalamboş, heç nə yoxdur və bu onlar üçün çox yaxşı bir, yəni onların ulu nənələr kimi, yəni o vaxtda hamısı xalça toxuyardılar və corab toxuyardılar. Və məncə onlar üçün yaxşı bir fürsətdir. Oturub toxusunlar və
başqa insanlar ondan zövq alsın. Misal üçün, ola bilər ki, şəhərdə ya başqa ölkədə bacarmır, ya onun vaxtı yoxdur onu toxumağa, amma bu insanların vaxtı var, yaxşıdır. Onlar üçün yaxşı bir işdir. Bəziləri, misal üçün, başqa bir gəlir yeri yoxdur. Misal üçün, ondan işıq pulu, qaz pulu, hər şey özündən yeyə bilərsə, amma biraz ehtiyaclar var. Və bu cür qadınlara mən cəlb eləməyə çalışıram. İndi yavaş-yavaş görmüşəm ki, cavanlara elə ki, cəlb eləmək olur. Onlar görəndə ki, buradan biraz pul qazanmaq olur. Onlar çalışırlar, öyrədirlər. Bir dənə video var YouTube-da, misal üçün, tezdən onu öyrətmək üçün qoymuşuq. Oradan heç olmasa nənələrində yoxdursa, kimsə orada YouTube-dan da heç olmasa bu milli şeylər tezdən onlar öyrənsin. Və bir dənə şey də heyfslənirəm ki, və bir məqsədim var. İstəyirəm ki, bu milli peşəsi itməsin və ancaq elə ki, məndən qurtarmaz ki, bu problemdə. Mən həmişə deyirəm ki, bu Azərbaycanlılar gərək özü sevsin bu corabları. Misal üçün, bax, bu cür corabları biraz modda salmağa çalışıram. Çünki biraz tələbat çox lazımdır ki, bu qadınlar, rayondakı qadınlar elə ki, bunu toxuyub, onun üçün tələbat çox olmalıdır ki, çox satılsın. Ancaq mənim biznesim yox, burada böyük bir pul qazanmıram ümumiyyətcə. Amma biraz mən heyfslənirəm ki, bunu alırlar Avropadan, Amerikada, amma Azərbaycanın özündə ki, bəyənmirlər. Biraz onu fikirləşirəm ki, hayfdır. İndi də onu çalışıram ki, moda salım. Belə. Və çox maraqlıdır. O gəzintimdə gördüm ki, cürbəcür rayonlarda hamının özünə aid naxışları var. Misal üçün, bu da bir maraqlı bir tarixdir də. İndi biri dabanı başqa cür eləyir, biri qabağa başqa cür eləyir, başqa naxışlar salır. Elə bir ki, o rayona aid şeylərdir. Ümumiyyətcə, bunun peşəsində çox maraqlı şeylər var və qadınlar özlərinə toxuyub biraz pul olur. Onlarda biri uşağını oxutdurur, biri yemək alır, cürbəcür, biri özün üçün paltar yuyan maşın alır. Cürbəcür, bizdə hardasa bir 100 dənə işçimiz var hal-hazırda. Hamının başqa hekayəsi var, başqa cür həyatı var, amma hamısı da elə ki, sevinir ki, öz əllərində nəsə yarada bildilər və kiməsə lazım oldu. Və Amerikaya getdi, Avstraliyaya getdi, ora-bura getdi. Onlar üçün bir qürurdur ki, onlar mənim əl işimi gedir ora-bura və mənim milli şeylərini elə ki, təmsil edirəm də başqa ölkələrə də. Bizdə ən çox qışda toxdururuq qadınlar, çünki yayda onların bostan var, malqara var. Qışda onların başqa bir qazanılası bir yol yoxdur. Çünki otururlar və bu çox yaxşı bir məşğuliyyətdir. Onlar peçin yanında otururlar, toxuyurlar və bunları elə ki, qışı çıxartmaq üçün çox yaxşı bir yoldur. Çünki qışda çətindir, qazdır, odundur və bizdə biz ancaq rayondakı qadınlarını toxdururuq, hansı ki, mən də elə fikirləşirəm ki, rayona gedəndə adam orada yaşamaq istəyir. Amma əsas problem orada rayonda odur ki, iş yoxdur. Bu gəlir yoxdur. Məsəl üçün, adam fikirləşir ki, necə yaşayaq, necə yeyək. Orada insanlar qalsın, özləri üçün toxusun. Onlar üçün necə ki, nənə-babalar da yaşayıblar, onlar da yaşasınlar öz olan yerlərində, öz yurdlarında. Və bu onlar üçün yaxşı bir, çünki məncə kim gedir o qəşəng ucqar yerlərdə rayonda, hamı fikirləşir, bilir ki, orada yaşamaq daha yaxşıdır. Hava, stres yox, təbii şeylər yeyirsiniz, amma iş yoxdur da. Bunu, məsəl üçün, bu prosta indi düzdür, bütün problemlər bu həll eləmir, amma olsa, hər kənddə 10 dənə, 15 dənə qadın oturub toxuyub və onun üçün tələbat olsa, o bir köməkdir ki, o qadınlar orada qalsın və bütün ölkəyə xeyirlidir. Elə maraqlıdır ki, hər region, hər rayonda
hər millətdə də var, millətlərdə var. Elə bil ki, özünə aid bir naxışlar var. Mən tapmışam. Məsəl üçün, bunun Qubada toxuyublar. Burada məsəl üçün bir xətt qoyurlar. Hamısı da adı var. Məsəl üçün, onların aid hamısı naxışlar var və bir adlar nə deyiblər. Budur. Və maraqlıdırsa, bilmirəm, yəni yəqin ki, o vaxtlar bəzi yerlərdə, məsəl üçün Qusarda, kəndin başqa naxışları var. Bu kəndinə aiddir. Nə vaxtsa yəqin ki, kimsə orada, yəni onu eləyib. Getmişik, məsəl üçün, Gədəbədə, orada da məsəl üçün başqa cür naxışları var. Başqa, sonra da Oğuzda başqa cür naxışları var. Sonra Şamaxıda başqa cür naxış. Yəni, hər yerin elə bir ki, özünə aid naxışları var. Düzdür, bəziləri, məsəl üçün, hamıya kişilərin corabları var, məsəl üçün, biraz xalçadan ümumi şeylər də var. Amma qadınlarda çoxsu güllər var. Məsəl üçün, bu gül ləzgi gülüdür. Bu gül, məsəl üçün, tatlar var. Onlar, məsəl üçün, xüsusi başqa cür gül qoyurlar. Bir kənd var, məsəl üçün, o tamam başqa cür eləyir. Məsəl üçün, talışlar var o lirikdə. Onlar, məsəl üçün, corabı bura kimi eləyirlər. Naxışını bura, yəni naxışını, məsəl üçün, axıra kimi salırlar. Yəni, əslində bu çox maraqlıdır ki, hər regionda elə ki, özünə aid bir öyrəniblər. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.